İmişlidə oğurluqla məşğul olan dəstə zərərsizləşdirilib. Qrup üzvləri polis tərəfindən saxlanılıb. İmişlidə malqara oğurluğu ilə məşğul olan şəxslər polis tərəfindən saxlanılıb. Belə ki, İmişli rayon Bəhrəmtəpə qəsəbə sakini Qasımov Royal Nurşiravan oğlu polis şöbəsinə müraciət edərək ona məxsus xırdabuynuzlu heyvanların oğurlandığını bildirib. Aparılan əməliyyat axtarışları zamanı hadisəni törədən İmişli rayon Bəhrəmtəpə qəsəbə sakinləri 1994-cü il təvəllüdlü Hüseynov İlkin İlqar oğlu, 1993-cü il təvəllüdlü Gözəlov Fəxri Şakir oğlu və Biləsuvar rayonunda yerləşən Cəbrayıl rayon məcburi köçkün qəsəbə sakini 1978-ci il təvəllüdlü Yadigarov Zaur Zahid oğlu polis əməkdaşları tərəfindən saxlanılıb. Araşdırma zamanı məlum olub ki, adı çəkilən 3 şəxs 51 olaraq cinayəti törədiblər. Neçə nəfər? Neçə nəfər? Nəsəb getmiş sonra? Kim getmiş? Fəxri mən. Sonra? Zaur sonradan. Və sonra hara getmişsiniz? Sonra evimizə. Royal Qasımı mı məxsus 72 baş qoyun nə vaxt uğramısınız? Onu da gecə vaxt olur. Ora kim gelmişdiniz? Fəxri mən. Heyvanları satdınız yoxsa? Bəli. Heyvanların nəyinə düz onu danır? Onu satdıq da. Harada, neçəyə, nə vaxt? Bilmirəm. Həmçinin araşdırma zamanı dəstə üzvlərinin etdiyi digər oğurlu faktının da üstü açılıb. Saxlanılan şəxslər törətdiyi əməli etiraf ediblər və peşman olduqlarını söyləyiblər. Hazırda faktla bağlı Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177.2.1, 177.2.3, 177.2.4 maddələrlə cinayət işi başlanıb, istintaq davam etdirilir. Saxlanılan şəxslərin əvvəllər də məhkumluq həyatı yaşadığı bildirilir. İmişli rayon polis şöbəsinin istintaq bölməsinin müstəntiqi polis baş leytenantı İlkin Bağırzadə. Deməli, Hüseynov İlkin İlqaroğlu, Gözəlov Fəxri Şakiroğlu və Yadigarov Zahidoğlu özgənin əmlakın gizli yolla talama məqsədi ilə qabaqsan əlbiran bir qrup şəxsi təşkil edərək 2 yanvar 2000-ci il tarixdə gecə saat 20 sürədələrində Bəhrəmtəpə qəsəbə sakini Rüyal Qasımova məxsus 5240 manat dəyərində 22 baş xırda buynuzlu heyvanı gizli yola talamaqla oğurluq etmişlər. Bundan başqa həmin şəxslər 21 noyabr 2019-cu il tarixdə Bəhrəmtəpə qəsəbə sakini Xandar Mustafəvə məxsus 2300 manat dəyərində 2 baş iri buynuzlu heyvanı da gizli yola talamaqla oğurluq etmişlər.